Son vaxtlar sosial şəbəkələrdə, xüsusən də TikTokda bir sıra qalmaqallar bir trendə çevrilib. Ölkənin ictimai siyasi həyatı problemlərindən fərqli olaraq daha çox bu cür qeyri-ciddi mövzulara diqqət edilir və cəmiyyətin özünün populyarlaşdırıb ortaya çıxartdığı fenomenlər, hansı ki həmin fenomenlər əksər hallarda qeyri-etik davranışlar nümayiş etdirir və zərərli vərdişlər yayılırlar, məhz həmin fenomenlər müzakirə mövzusuna çevrilir. Əksəriyyət bu məsələdə cəmiyyətin özünü günahlandırır ki, cəmiyyət onları izləməsə, onları populyarlaşdırıb ortaya çıxartmasa, onlar da bir trendə çevrilməzlər. Bəs həqiqətən mi? Bu məsələdə günahkar cəmiyyətin özüdür və bu cür trendin nəticəsi necə ola bilər deyə Bakı sakinlərinin rəyini öyrənməyə çalışdıq. Əlbəttə ki, pis qarşılayıram. Mən ümumiyyətlə vəbşi TikTokdan istifadə eləmirəm. Yaxşı olar ki, istifadə eləməsinlər, dərslərini oxusunlar, başqa işlə məşğul olsunlar, fiziki işlə, idmanla məşğul olsunlar. Pis baxıram mən, xanım, pul qazanma müvəqqəti şeydir. Haradasa dayanacaq. Əsas təhsildir. Nəyə lazımdır? Bunlar müvəqqəti oyundur. Kiminsə qurduğu oyundur. Bu oyundan uzaq durmaq lazımdır. Sizcə bunun nəticəsi necə ola bilər? Nəticəsi yaxşı görmürəm mən. Boş və mənasız bir şeydir hədiyə göndərmək. Sadəcə izləyib keçirəm və vaxt içisi olduğunu düşünürəm TikTokdan istifadə. Yəni qarşınıza çıxırır, bağırırlar, küçə söyüşləri istifadə edirlər, qeyri-etik davranışlar nümayiş etdirirlər. Bax, necə qarşılayırsınız bu məsələni bir gənc olaraq? Yəni düzgün qarşılamıram. Məncə ümumiyyətcə, bəzi ölkələrdə TikTokdan istifadə qadağan edilibdir. Məncə, Azərbaycanda da belə olmalıdır. İnsanları mənfiyə doğru aparır da, yaxşı deyil. Amma cəmiyyətin özü onları populyarlaşdırır, düzdürmü? Hədiyə göndərir, izləyir. Sizcə, bax, bu məsələ cəmiyyətin özü mü günahkardır, yoxsa? Aha, bəli, yəni hədiyə göndərməli deyirlər. Ümumiyyətcə, TikTokdan istifadə eləməli deyirlər. Ümumiyyətcə, millətimizin tərbiyəsi, əxlaqın pozan bir şeydir. Mən tövsiyə edirəm ki, ondan heç istifadə eləməsələr. Ümumiyyətcə, Azərbaycanda onu bağlasalar daha yaxşı. Amma bilirsiniz, cəmiyyətin özü onları populyarlaşdırır, bilirsiniz, hədiyə göndərirlər. Bəli, cəmiyyətin özü populyarlaşdırır. Ən çox bu yeni yetmələr ona meyli çoxdur. Onu da tədricən aradan çıxartmaq lazımdır. O millətimizə xeyir yox, mənfi cəhətlər verir. Axırı yaxşı olmaz, oradan pis adət-ənələr götürərlər. Xoşa gəlməz şeylər olar, gənclərimiz allanar, o işlərə meyli daha çox olar. Bilirsiniz, bəzən yaxşılar da qoşulurlar, bax həmin tendensiyalara, qalmaqallara. Bəli, olur, yaxşılar da qoşulurlar, amma axır son nəticədə onlar da peşman olur ki, nax yerə qoşulduq bu işə. Əlbəttə ki, TikTokdan istifadə etmək lazımdır, yaxşıdır. Daha çox məlumatlı səhifələr, daha çox informativ, məsələn, dil biliklərini daha da təkmilləşdirmək üçün yəni, istifadə etmək olar. Hansı ki, insanlara pulsuz yəni, şəkildə yəni, insanlar kömək edirlər. Daha çox məlumat toplamaq üçün lazımdır. Əslində, o fenomenləri yəni, məşhurlaşdıran elə insanlardır. Yəni, onları izləyənlər. Çünki onları hədiyə atmasalar, onları izləməsələr, onların necə deyərlər də, takibini çoxaltmasalar, əlbəttə ki, onlar yox olacaqlar. Onun üçün izləmək yəni, düzgün deyil onlar. Çünki həqiqətən də, yəni, necə deyim sizə, o insanlardan heç bir şey qazanmayacaqlar. Yəni ki, onlar bir məlumat vermirlər, onlar savadsız insanlardır. Normaldır, yəni biz bu kimi fəaliyyətləri gərək normal qarşılayaq ki, müəyyən bir normallaşma prosesini keçək. Əks təqdirdə özümüz öz içimizdə qalacaq. Təbii ki, bəzilərinin içində qarşımıza çıxır hansısa neqativ hallar, amma onları da yəni saf çürük eləmək lazımdır, belə deyək. Yəni, bunun üçün də ən yaxşı vasitə düşünürəm ki, ictimai qınaqdır. Sadəcə bizim cəmiyyətdə, Azərbaycanda uzun müddət biz bu şeylərlə qarşılaşmamışıq və ona görə bizə biraz qəribə gəlir. Müəyyən bir dövr oldu ki, insanlar həqiqətən də pul qazanmağa meyil göstərir. Misal üçün, 18-19 yaşında daha azadlığını yeni qazanmış bir insan fikirləşir ki, mənim üçün ən vacib olan puldur. Atamdan pul almayım, özüm qazanım. Amma bir müddət keçdikdən sonra, əgər həqiqətən də o insan özünü dərk eləmək istəyirsə, o artıq bu şeylərə fikir verməyəcək. Necə TikTok bağlansın mı? Yox, bağlanmasın. Bağlanmasın. Heç bir şeyin bağlanmasının tərəfdarı deyiləm. Xeyr, istifadə eləmək. Niyə istifadə etmirsiniz?
İndi bilirsiniz necə, psixologiya anlatışı çox pozur. Mən görürəm də gənclərin vəziyyətini, ona görə uzun uzaq qaçıram. Biraz uzaq qaçsaq, məncə daha yaxşı olar. Heç TikTok deyil, elə digərləri də. Facebook olsun, istəyir, Instagram olsun, aidiyyəti yoxdur. Amma bəzi gənclər ona meyillənir ki, oradan yaxşı pul qazanırlar. Ev qazanan da var, maşın qazanan da var. Nə qədər asan yol qazanırsınızsa, asan yolla pul qazanırsınızsa, deməli orada yəni yaxşı deyil. Pulu adətən əziyyətlə qazanırlar. Asanlıqla, gələn pul ilə asanlıqla da gedəcək. Orada qalmaqallar olur. İzləyirsinizmi həmin qalmaqalları? Niyə izləmirsiniz? Maraqlıcağımız. Çoxusu da gündən bir olmaq üçün bu etdiklərinin. Bəzisi alınır, bəzisi alınmır, amma lazım hərəkət edəcək. Amma cəmiyyətin özü axı onları populyarlaşdırıb ortaya çıxarır. Bəli, insanlar da cünəb var. Düzdür, insanlar da cünəb var. Mən şəxsən izləmirəm. Yəni, heç maraq dairəmdə deyil. Bəzilər deyir ki, TikTok bağlanmalıdır, çünki gənclərə, yeni nəsilə pis təsir edir əxlaqına. Siz necə düşünürsünüz? Yaxşı tərəfləri də var, pis tərəfləri də var. Yəni, bu da insanlardan asılıdır. Dediyim kimi, insanların özü düzgün istifadə eləsə sosial şəbəkələrdən, hər halda belə mənfi videolar olmaz. Facebookdan istifadə edirəm, yəni Instagram, TikTok mənimdir. Pis örnək olması bir şeylərdir ona görə. Ondan sonra daha çox, məsələn, YouTube-da o qədər dərslər var, faydalı. Onlardan istifadə eləsələr daha yaxşı olur. Yəni, bunun sonu necə ola bilər? Sonu? Yəni, yenə deyirəm, çox pis ola bilər. Ona görə də çalışdığımız qədər onu uzaq durmalı.